Salam kanal izləyiciləri, bugün sizi Xırdalı mərkəzdə Heydər Əliyev Parkının yanında 22 mərtəbəli binanın 18-ci mərtəbəsində 122 kvadrat qanuni 3 otaqlı mənzildir. Düzəlib 4 otağa. 3 otaqdan 4 otağa düzəlmə mənzillə tabi. Geniş dəhlizi var, kombisi var. Sağ tərəfdən başlayırıq. Belə bir geniş yataq otağı var. Göstərik yataq otağını. İki eyvanı var. O tərəfdən də, bu tərəfdən də belə deyək. Heydər Əliyev Parkı göstərir sizə. Düz Heydər Əliyev Parkının düz yanındadır. İki eyvanı var. Dediyim kimi. Yataq otağından başladıq çəkilişə, keçirik dəhlizdən sağa, dəhliz sistemi deyək. Bir otağı buradadır, belə. Bir otağı da, balaca otağı da buradadır. Bu otağı bölüblər, 2 spalni ediblər. Bu pereqoratka götürülsə, böyük bir otaq olacaq. Sanitar qovşaqları ayrı-ayrıdadır. Göstərik. Sanitar qovşağıdır. Təmirlidir. Bu da bir də belə otaqdır, kuxna studiyadır, belə deyək. Kuxna və belə qalacaq. Divan kreslo qalacaq. Bax, belə bir kuxna studiyası da var, genişdir. Bu tərəfdən də eyvanı var. O da çıxır. Yenə də parkın hissəsinə. Parka baxır, o hissəsinə. Yerləşdiyi Xırdalı mərkəzdə Heydər Əliyev Parkının yanında 22 mərtəbəli binanın 18-ci mərtəbəsində 122 kvadratdan ibarət 3 otaqdan 4 otağa düzəlmə mənzil. Tam yaşayışlıdır, qaz, su, işıq var. 2 lifti var. Kombisi var. Belə deyək. Düz mərkəzdə ev istəyənlər buyurun müraciət edin. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti